Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mürselin vel akibetu lil muttakine mâbed. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bugünkü dersimiz yine de cerh ve tadil ilmi barada olacak. Ve sonuncu 12. derste biz götürdük cerh ve tədil elminin meydana çıkması ve inkişafının ikinci bölümünü götürdük. Ve bugün götüreceğimiz mevzu həmin elmin deməli meydana çıkmasının tarixi barədədir. Yani cerh ve tədil elminin meydana çıkmasının tarixi. Yani ne zaman ilk defa raviler barədə danışmışlar. Alimler ki, misal üçün filan alim güvenilendi, filan ravi daha doğrusu güvenilendi veya filan ravi güvenilen değildir. Yani bunun ilk defa meydana çıkması. Ve bu barədə Şemsuddin Zəhəbinin qeyd etdiyi sözleri vardır. Necə ki, İmam Şemsuddin Zəhəbi Zikru mən yu'təməd qavləhu fil cəh və tədil adlı kitabda ki, kitabın mənası, adı nədir, tərcüməsi nədir? Yəni, cəh və tədil elmində sözü eytimad edilən kəslərin qeyd edilməsi, zikr edilməsi. Kitabın adı budur. 172-175-ci səhifədə qeyd edir. Və deyir ki, فَاَوَّلْ مَنْ زَكَّى وَجَرَّهَا اِنْدَ الْاِنْقِرَادِ اَسْرِ السَّحَابَ اَشْشَعْبِ İlk olarak sahabelerin əsrinin axırlarında, yəni sahabelerin əsrinin qutaracağında, belə deyək, bitişi zamanı, qutaracağı zamanı bu barədə, yəni irşad edən insanlara kimdən rəvayətləri götürüb, kimdən rəvayətləri tərk etməyə irşad edən və zəif olanları cərh edən kəs Hicrətin 103-cü ilində vəfat edən, Hicrətin 103-cü ilində vəfat edən Əş-Şabi, İmam Əş-Şabi olmuşdur. Yəni ilk dəfə o danışmışdır müəyyən adamlar barədə. Və ikinci şəxs Hicrətin 110-cu ilində vəfat edən İbn-i Sirin, yəni Muhammed İbn-i Sirin ki, bunlar tabiinlerin büyüklerindendi. Elə bunlar tabiinlerin büyüklerindendi ve ne zaman ki fitne meydana geldi, artık hadis uyduranlar, zayıf raviler, sözüne itimat edilmeyen raviler meydana çıktı. O zaman tabiinlerin büyüklerinden olan bak dediğimiz Eş-Şabi ve İbn Sirin bunlar başladılar zəif olan raviləri bəyan etməyə ki, onlardan insanlar hədis götürməsin. Və sözünə davam edir. Və nəhvəhumə və onların bənzəri olanlar, yəni onların belə deyə də səviyyəsində olanlar. Yəni burada İmam Zəhəbi iki dənə tabiinin adını çəkir. Lakin yalnız bunlar deyil və başqaları da vardır. Və nəhvəhumə deyilməsi buna dəlalət edir. Yəni Əş-Şabi və İbn-i Sirin və başqaları ilk dəfə bu barədə danışmışlar. Nə zaman? Sahabələrin əsrinin qutaracağında, sonlarında yəni. Və sonra sözünə davam edərək deyir ki, Həfəzə ənhum təvsiq unəsun və tədifu əxərin. Deyir ki, insanlar onlardan
cemaatin kimlerinse yani kimlerinse güvenilen olmasını ve kimlerinse zayıf, başkalarınınsa zayıf olmasını insanlar onlardan hifz etmişler. Yani götürmüşler veya ezberlemişler. Ve sonra sözüne devam ederek deyir ki ve sebebu qilleti duafa fi zalika zaman qilletu metbu'ihim min duafa. Deyir ama hemin esirde, hemin zamanda, o zamanda daha doğrusu zayıf olan ravilerin azlığı, yani az olması, yani o esirde hele belə deyir, başlangıcda, yani tabiinlerin ilk dönemlerinde veya sahabelerin son dönemlerinde zayıf olan raviler hele az idi, azlıqdaydılar. Onlar yani çok değildiler. Bu sebepten de müellif deyir ki, yani İmam Zehebi, yani onların azlığının sebebi bu idi ki, onlara tabi olanlar az idiler. Yani zayıf olanlara tabi olanlar az idiler. Bu sebepten de, çünkü cemaat tabi idi kimlere? Güvenilen olanlara o dönemde. Ve ta Allah Resulü'nün zamanından buna öğreşmiştiler. Buna öğreşmiştiler ve bu sebepten de zayıf olanların etrafında adam az idi. Yok demir ama deyir ki qille, yani az idiler. Ona göre de onlar böyle çok büyük bir adım atabilmirdiler. Ve sonra sözüne devam ederek deyir ki İzâ ekserul metbuğin sahabe udulun ve ekserehum min gayri sahabe bel ammetihim siqatun sadiqun yu'avvuna ma yarvuna ve hum kibarahu tabi'in yucadu yuhimmul vahid ba'dal vahid fihim meqalu kal harisul e'var vel asim ibni damra ve nehvehuma. Ve sonra müellif sözüne devam ederek deyir ki, onları amma deyir, yani onların az olmalarının sebeplerinden buydu ki, yani sahabelerin çoxu onlar güvenilen olanlara, adil olanlara tabi idiler. Hemsinin sahabelerden başka olan, yani tabiinlerin çoxu onlar tabi idiler. Sikat olanlara, yani güvenilen olanlara, sadık olanlara tabiydiler. Onların yanındaydılar ve onlardan hadis rivayet edirdiler ki bunlar tabiinlerin büyükleridir. Büyükleri idiler. Ki onlar biri obrusundan sonra bir, yani ardıcıl geldiyce nesiller birileri obrularına tabiydi. Obrularına necə deyirlər o etrafındaydılar. Bu sebepten de yani hele o zamanda zayıf olan raviler az idi. Bunu demek istedim İmam Zehebi. Ve sonra deyir ki ve sonra adamları qeyd edir. Deyir ki necə ki mesela bunlardan qeyd etmək olar Haris ül Əvər adlı şəxsi Asim Əd-Damra ve onlara benzer kəslər hansılar ki onlar yani onlar barədə bir şeyler deyilmişdi. Onlar barədə bir şeyler deyilmişdi. Yani hətta o dönəmdə elə ki yani bunlar güvənilən ravilər deyillər. Bu səbəblərlə cemaat o adamları tərk edirdi. Yani o kəslər ki hətta qayda belə idi, hər əsrdə belə olub ümumiyyətlə. Nə zaman ki misal üçün böyük dönəmin böyük alimleri elə məsələn kimisə cərh edirdilərsə artık cemaat onun etrafını tərk edirdi ve böyük alimlerin sözlerine cemaat etimad edirdi, etibar edirdi ve bu her əsrdə belə olmuşdur. Bu her əsrdə belə olmuşdur ve o dönemde elbette ki bundan belə, bu qaydadan necə deyirlər xali deyildi ve bundan sonra İmam Əz-Zəhəbi
sözüne devam ederek deyir ki, nime fihim idde min ruusi ehlil bidayi minel havarici ve şiyeti vel kaderiyye ne sallallahu afiyyeke Abdurrahman ibni Mulcim vel Muhtar ibni Ebi Ubeyde el Kezzab ve Me'bed el Cuheni summe kana fil miyeti saniye fi evayiliha cemaatun min adduafa min avsati tabi'in ve sigarihim mimmen tekellem fihim min qibali hifsihim avli bid'ati fihim ke atiyyel avfi ve rakadu subhi ve Cabir el-Cu'fi ve İbni Harun el-Ubedi felemme kâne indel ingiradi ammetil tabi'in fi hududul khamsin ve tekellem taifetun minel cehabize fi tavsigi ve tad'if. Bundan sonra müellif, yani İmam Ez-Zehebi sözüne devam ederek deyir ki, deyir hemin zaman bid'at ehlinin ki onlar havariciler, şiyeler ve kaderiler idi, elə onlardan olanların başçılarından ki onlar kimler idi, yani ki biz onlar üçün günahlarının bağışlanmasını diliyirik. Misal üçün Abdurrahman İbni Mulcem, Muhtar İbni Ebu Übeyd El-Kezzab, yani Es-Sagafi, Me'bed El-Cuhani kimi adamlar, hansı ki bunlar kimler idi? Artık güvenilmeyen, zayıf olan veya cerh edilen şəxslər idi. Hatta o dönemdə. Ve sonra deyir, ikinci əsrin əvvəllərində tabiinlerin ortalarından, yani orta neslinden olanlardan ve küçüklerinden zayıflardan bir cemaat meydana geldi. Ki onlar cerh olundular. Onlar cerh olundular ve onlar bu arada danıştılar, yani cerh alimleri, cerh ve tədil elminin alimleri ki onların hafizelerin cehetten onlarda problem var veya bidətləri cəhətdən problem var. Baxın, görün nə cür İmam Zəhəbi təqdim edir və misal gətirir, buna misal olaraq qeyd edir bəzi şəxslərin adları, hətta 4 nəfərin adını qeyd edir. Kimdir? Atiyyəl Avfi, Raqadə Subxi, Cabir Əl-Cü'fi və Əbi Harun Əl-Ubədi. Kimi 4 nəfərin adını qeyd edir və deyir nə zaman ki deyir tabiinlərin ümumi deyir əsrinin deyir axırlarında qurtaracaqlarında, yəni təxminən 150-ci ilin hüdudlarında deyir böyük alimlərdən bir tayfa o müəyyən ravilər barədə onların güvənilən olması və ya zəif olması barədə danışmışdır. Məsələn, bu danışanlardan misal üçün sonra qeyd edirdi ki, səlisən fəqalə Əbu Hanifə mə rəaytu əkzəbu min Cabir Əl-Cü'fi. Deyir ki, Əbu Hanifə demişdir ki, üçüncüsü, yəni birinci Şabi idi, ikinci İbn-i Sirin idi və üçüncü Əbu Hanifə deyir İmam Zəhəbi. Deyir ki, Əbu Hanifə demişdir ki, Cabir el-Cu'fidən daha yalançı olan bir kəsi görmədim. Cabir el-Cu'fidən daha yalançı olan birisini nədir? Görmədim. Və sonra deyir Rabiyən dördüncüsü və da'afəl əməş cəmaətun və vəssəqə əxərin və dördüncü olaraq da deyir əl-əməş elə əl-əməş adlı tabiyin hansı ki Hicrətin 148-ci ilində vəfat etmişdir. Yeri gəlmişkən İmam Əbu Hanifə 150-ci ildə vəfat etmişdir. Elə onu demədim. Əbu Hanifə vəfat etmişdir 150-ci ildə. Əməş vəfat etmişdir 148-də. Deməli, Əl-Əməş bir
grup, bir cemaat, şəxsi zəiflətmişdir, zəif olduğunu qeyd etmişdir və başqalarının isə güvənilən olduğunu qeyd etmişdir. Və sonra 5-ci olaraq qeyd edir, deyir ki, xəmisən və intə qədər ricələ şübə və 5-ci də yəni şəxslərdən kimdir? Şöbədir. Ki o da bəzi şəxsləri, bəzi kişiləri deyir, tənqid etmişdir. Bəzi kişiləri tənqid etmişdir və sonra sözünə davam edərək deyir ki, Sədisən və Məlik fə nuşarri əl-ən bi təsmiyyəti mən kənə izə təkəlləm fir rical qablə qavlihi və raca ilə nəqdihi və fısuqimə yassarahullahu ta'ala minhum alə təbəqati vəl-əzminəti və Allahu müvafəq lissədədi biminhu. Və sonra 6-cı olaraq da qeyd edir İmam Maliki, Malik ibn Ənəsi deyir ki, bu cür, yəni təşri edilmişdir ki, ravilərin adları və ravilər barədə danışılmışdır və bu cür meydana gəlmişdir. Bu cür meydana gəlmişdir, yeri gəlmişkən İmam Malik vəfat etmişdir Hicrətin 179-cu ilində. Və bu cür meydana gəlmişdir rical elmi, rical yəni ravilər barədə danışan şəxslər ki, onlar tənqid etmişlər və ya tərifləmişlər müəyyən şəxsləri və bu cür nə sonradan ravilər təbəqələrə bölünmüşlər həm zaman baxımından, həm güvənilən olub olmaması baxımından belə bir təbəqələrə bölünmüşlər və Allah subhanahu taala müvaffəq etmişdir rical alimlərini. Bax belə bunu deyir İmam Əz-Zəhəbi zikru mən yu'təməd mən yu'təməd bi yu'təməd qavləhu fil cəhv və tədil adlı kitabında səhifə 172 175-ci səhifələrdə bunu qeyd etmişdir. Və həmçinin bundan da əvvəl hətta Allah Rəsulunun zamanında Allah Rəsulunun biz keçən dərslərdə buna demiş toxunmuşduq bu məsələyə ki hətta Allah Rəsulu elə bu barədə danışmışdır. Yəni bəzi şəxsləri bəzi zamanlarda tənqid etmişdir. Bəzi şəxsləri bəzi zamanlarda tənqid etmişdir. Məsələn, buna misal olaraq İmam Əl-Buxarinin Səhih kitabında Kitabul Ədəbdə göstərmək olar hədis ki, hansı ki Həzrəti Ayşənin hədisidir. Elə hədisdə deyilir ki, bəs ən Urvə, ən Ayşətə, ən rəculən İstəzənə alə nəbi sallallahu səlləm fələmmə rəəqü qalə bi'sə əxul əşirə və bi'sə ibnul əşirə fələmmə cələsə tatallaqə nəbi sallallahu səlləm fi vəçihi və imbəsətə iləyhi fələmmə intalaqər rəcul qalət ləhu Ayşətü ya Rasulallah hinə rəəytə rəculə qultə ləhu kəzə və kəzə thumma تطلقت في وجهه وانبسطت اليه فقال رسول الله صلى الله عليه وسلم يا عائشه متى اهدتني فحاشا ان شر الناس عند الله منزله يوم القيامه من تركه الناس اتقاء شره اخبره بالحديث İmam Əl-Buxari rəvayət edir Həzrəti Ayşədən. Deməli, hədisdə deyilir ki, Ürvə rəvayət edir Ayşədən. Deyir ki, bir adam Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına daxil olmaq üçün izin istədi və Allah Rəsulu onu uzaqdan görüncə dedi ki, bəs o aşirətin nə pis qardaşıdır və ya aşirətin nə pis oğludur deyə buyurdu.
Ya adam içeri gelip oturduğu zaman ise ona Allah Resulü güleriz olarak özünü gösterdi ve ona hoş sözler dedi ve adam gittiği zaman Hazreti Ayşe radıyallahu anha döndü ve dedi ey Allah'ın Resulü bəs adamı gördüğün zaman onun için belə belə dedin ama yanına geldiğin zaman onun yüzüne güldün ve ona ikramda ona belediyede şeyde bulundun. Yani ihtiram gösterdin. Böyle bir söz dedi ve Allah Resulü de buna dedi ki ey Ayşe ben sen beni ne zaman sert hareket edici görmüşsen ki yani insanlar yani ben hep kim olur olsun yani mana nedir? Kim olur olsun onlara karşı hoş üzlü, hoş niyetli olurum yani. Bakma hatta ister yaxşı insan olsun, ister pis insan olsun yani. Yani kıyamet günü deyir Allah'ın katında mövqeyce insanların en şerlisi dünyada pisliğinden korunmak için insanların terk ettiği karşılaşmak ve danışmaktan terk ettiği kimselerdir. Bakın Allah Subhanahu Teala'nın katında kıyamet günü en şerli insanlar bu terk edilmiş insanlardı. Niye göre terk edilirler? Ona göre ki cerh edilirler. Ona göre pislenirler insanların dini cehetten güvenilen olması onlardan rivayetlerin vesairenin kabul edilmesine sebep olur. Bu sebepten de eksi de hemçinin eksi olur. Yani onlardan artık bir şey götürülmesi caiz değildir vesaire. Bu rivayet İmam el-Buhari'nin Sahih kitabında rivayet olunur. 8. cilt 13. sayfada 6032 sayılı rivayette bu rivayeti kaydedir. Allah Resulü da bu rivayette bu rivayetin faydası nedir? Yani Allah Resulü beyan edir ki hemen adam onun yanına gelen adam pis adamdır belediye. Niye göre pis adamdır? İhtimalen hemen adam ya münafıklardan idi ya yalancılardan idi ya kimlerden idi Allah bilir. Herhalde adı geçmir rivayette. Kimliği de bilinmir, Allah bilir. Ve o adam çıkıp gedenden sonra Hazreti Ayşe radıyallahu anh'ın hele demesi sözleri Allah Resulü da ne dedi? Dedi sen ne zaman görmüşsen ki ben hatta insanlara karşı pis hərəkətdə olun veya münasibətdə olun. Yani ben hep güler yüzlü insanlara ikram, ehtiram gösteren birisiyim yani o mənada. Bak belə görürsünüz ki Allah Resulü bu cür beyan edir ve bu da neyi bildirir? Bu da onu bildirir ki elbette ki bakmayarak ki o kəslər ki cərh olunur onlar Allah Resulü tarafından yine de ihtiram gösterilirdi vesaire. Lakin bütün bunlar dinin korunması için elbette ki hemçinin Allah Resulü'nün beyanı ile sabit idi ki yani o şahsten artık nese götürülmesi doğru değil ve o artık güvenilen adam değildir. Bu sebepten de terk olunmalıdır ve hadisin de rivayetin de sonunda zaten ne diyir? Allah'ın katında diyor insanların en şerlisi kıyamet günü menzil bakımından insanların terk ettiği insanlardır. O keslerdir. Bak bununla bilinir yani ister İmam Ez-Zehebi'nin sözleriyle ister İmam El-Buhari'nin bu hadisiyle bilinir ki artık yani bu ilmin yani cerh ve tadil ilminin tarihi ki ilk defa bu barədə danışılmağa başlanılıb. Hətta Allah Resulü'nün zamanında ki o zaman kimler var idi? Münafıklar var idi. Allah Resulü'nün zamanında münafıklar var idi ve bu sebepten de onları cerh edirdi. Belə deyə gücü yettiği zaman vesaire
yəni bacardığı zaman, necə deyərlər, bacardığı qədər elə. Amma sonra isə Allah Rəsulundan sonra isə, necə İmam Əz-Zəhəbi deyir, ilk dəfə insanlar barədə danışmağa başlayan kəslər, bunlar kimlərdir? Bunlar İmam Əş-Şabi, Muhammed ibn Sirin, Ebu Hanife, Əl-Əməş, Şöbə, İmam Malik kimi şəxslərdir ki, hətta İmam Əz-Zəhəbi burada ilk olaraq 6 nəfərin adını qeyd edir ki, bunlar kimdir? Bunlar fitnə meydana gəldiyi zaman elə və ya hədis uyduranlar və ya zəif olan, güvənilən olmayan ravilər, şəxslər meydana çıxdığı zaman ki, bu təxminən sahabələrin yəni əsrinin axırı qəsd olunur. Bu təxminən 1-ci əsrin sonu, ya Hicri əsrin 2-ci əsrin əvvəllərini əhatə edir. Həmçinin 2-ci əsrin ortalarını əhatə edir. Ortalarını və axırlarını əhatə edir ki, dediyimiz kimi, baxın, burada qeyd olunan 6-cı şəxs İmam Malik ibn Ənəs, yəni Hicrətin 179-cu ilində vəfat etmişdir. Burada qalırıq. İnşallah gələn dərslərdə mövzunu davam etdirəcəyik. Müxtəsər bu qədər. Allah bilir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.